okuzum, 150 ini. Bütün Respublika səviyyəsində təntənə ilə qeyd edəcəyik. Bu bizim üçün bir böyük bir fəxrdir. Biz Azərbaycan ordusu ilə, milli ordumuzla gurur duyuruq. Bilirsiniz ki, 26 iyun tarixi tariximizin əlamətdar səhifələrindən biridir. Yəni bu gün milli ordumuzun yaranması günüdür. Mən bir Azərbaycan əsgərinin anası kimi, əsgər anası kimi sizə deyə bilərəm ki, bu gün Azərbaycan əsgərləri Ali Başkomandanımız İlham Əliyev cənablarının başçılığı ilə çox yüksək səviyyədə təmin olunurlar. Həm ərzaq, həm geyim, həm texniki təchizat baxımından, həm silahlanma baxımından çox yüksək səviyyədə. Əsgər zaparlı. Torpaqlarımızın müdafiəsindədir. Onu vətənə borcunu layiqincə yerinə yetirir.